dövlət başçısı İlham Əliyev parlamentin buraxılması ilə bağlı sərəncam verib. Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Respublikasının Prezidentinə müraciət edilməsi barədə Azərbaycan Respublikası Milli Məclisinin 2019-cu il 2 dekabr tarixli 1717 nömrəli qərarını və Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Respublikasının Prezidentinə müraciət edilməsi barədə Azərbaycan Respublikası Milli Məclisinin 2019-cu il 2 dekabr tarixli 1717 nömrəli qərarının Azərbaycan Respublikasının Konstitusiyasına uyğunluğuna yoxlanılmasına dair Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi Plenumunun 2019-cu il 4 dekabr tarixli qərarı nəzərə alaraq Azərbaycan Respublikası Konstitusiyasının 981-ci maddəsinin 1-ci hissəsini və 109-cu maddəsinin 1-ci bəndinin rəhbər tutaraq qərara alıram. 1. Azərbaycan Respublikasının 5-ci çağırış Milli Məclisi buraxılsın. 2. Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilər 2020-ci il fevral ayının 9-una təyin edilsin.